Bakının Pirallah rayonunda 306 məcburi köçkün ailəsi üçün salınan yeni yaşayış kompleksi iyulun 5-də istifadəyə verilib. Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yaşayış kompleksinin açılışında iştirak ediblər. Bakıdakı aksesuar inşaat mağazalar şəbəkəsinin sahibi Azərbaycan hüquq mühafizə orqanları tərəfindən FETÖ ilə bağlantılı olan türkiyəli iş adamlarına qarşı aparılan əməliyyatda tutulub Türkiyəyə təhvil verilən Murad Qəmbəroğlu barəsində istintaq tamamlanıb. Onun barəsində Ankara Cumhuriyyət Prokurorluğu tərəfindən silahlı terror təşkilatına üzv olma ittihamı ilə cinayət işi qaldırılıb. Prokurorluq Qəmbəroğlunun 15 ilə qədər həbslə cəzalandırılmasını istəyir. Qeyd edək ki, Türkiyə şirkəti olan aksesuar qrup ötən əsrin 90-cı illərinin ortalarından Azərbaycanda fəaliyyət göstərir. Bakıda inşaat materiallarının, santexnika mallarının və s. satıldığı aksesuar inşaat adı altında bir neçə mağazaya sahibdir. Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı Ədilə Mütəllibova bugün səhər saatlarında vəfat edib. Moderatorun məlumatına görə eks-prezidentin xanımı uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Hüzur mərasimi bugün Təzəpir məscidində keçiriləcək. Allah rəhmət eləsin. Hacı Mazan kimi tanınan iş adamı Ramazan Zeynalov gecə saatlarında yenidən əməliyyata alınıb. Bu barədə Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının mətbuat katibi Günel Aslanova məlumat verib. Onun sözlərinə görə xəstə gecə saatlarında Dövlət Təhlükəsizliyi Xidmətinin hərbi hospitalına köçürülüb və dərhal əməliyyat olunub. Bakıya turist kimi gələn İraq vətəndaşı ölüb. Nəsim rayonunda yerləşən Ramada otelində qalan 1963-cü il təvəllüdlü Heydər Əbdülhüseyn özünü pis hiss etdiyindən xəstəxanaya aparılıb və orada vəfat edib. İlkin araşdırma zamanı turistin mədə bağırsaq qanamasından öldüyü məlum olub. Faktla bağlı araşdırma aparılır. Xalq artisti Məleykə Əsədova Məşədə yola düşüb, bu barədə aktrisanın özü məlumat yayıb. O, İnstagramda fotolar paylaşaraq İmam Rıza ziyarətgahında olduğunu qeyd edib.